Şagirdlər, hər vaxtınız xeyir. 21-ci sualın həllinə baxaq. Deməli, düzbucaqlı üçbucaqda, verilən bu düzbucaqlı üçbucaqda tangens alfa 12-nin 5-ə nisbətidir. Tangens alfa bərabərdir 12 böl 5 nisbətində. Birinci biz bu düzbucaqlı üçbucaqda tangens alfanın deməli, belə deyək, qiymətlərini təyin edək. Mən bilirəm ki, tangens alfa nəyə bərabərdir? Qarşıdakı katetin bitişik katetdən nisbəti. Düzdürmü? Burada alfa bu olduğu üçün tangens olduğu buradır. Tangensin qarşısındakı, yəni bu A-nın, bura bir B desək, B-yə nisbəti. Tangens alfa bərabərdir A-nın B-yə nisbəti. Artıq buradan görürəm ki, 12-nin yerində duran A-dır. Yəni, bura 12 olacaq. B-nin yerində duran 5-dir. Bura 5 olacaq. Artıq Pifaqor ədədlər 5, 12, deməli bu hipotenuz 13-dür. Və ən sonda məndən soruşur C minus A, C plus A-nı. C-nin qiyməti 13, C bərabərdir 13. A-nın qiyməti 12, B-nin qiyməti 5. Vəssalam. İndi bizdən soruşulanı tapsaq, C minus A, C plus A bərabərdir. C-nin qiymətini yerinə yazıram. 13 çıx, A-nın qiyməti 12. Yenə də C-nin qiyməti 13 plus 12. Bu da eləyər 25-də 1. Yəni C variantı.